Salam, hoş gördük kanal izleyicilerimiz. Size böyle 70 kvadrat bir mənzil seçip təqdim eləmək istəyirik. Mənzil hazır kupçalı bir mənzildir. Bu mənzilin giriş hissəsi. Girişdən girəndə bax, gördüyünüz kimi baş tərəfdə mənzilin sanuzelidir. Bax, bu gördüyünüz mənzilin sanuzelidir. 11 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Bakı Sumqayıt yol massivi, Abşeron Gənclər Şəhərci, Dost Xidmətin arxa binasında hazır kupçalı 70 kvadrat bir mənzildir. Bu gördüyünüz mənzilin sanuzel hissəsi, buradan sol tərəfdə mətbəx hissədir. Bax, bu gördüyünüz mənzilin mətbəx hissəsidir. Qeyd edelim ki, mənzildən əşyalar çıxasıdır. Sadəcə olaraq iki kondisionerdən mətbəx mebeli qalasıdır mənzildə. Bu mənzilin, bax, gördüyünüz mətbəx hissəsidir. Mətbəxdən balkona çıxışdır. Balkonu da çəkib sizə göstərim. Bu balkon hissədir. Kombi sistemi də var. Dost Xidmətin düz arxa binasında yerləşir. Balkon hissə, balkon hissədən yana keçəndə bax, gördüyünüz mətbəx hissədir. Bizimlə əlaqə saxlamaq üçün 055-288-0747 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Mətbəx isə yenə bax, bu gördüyünüz koridor isə koridordan keçəndə sağ tərəfdə, bu da mənzilin qonaq otağıdır. Bax, göstərim bunu, böyük bir geniş mənzilin qonaq otağıdır. Qeyd elədiyim kimi əşyalar mənzildən götürüləsidir. Mətbəx mebeli ilə hər otaqda bir kondisioner var, kondisionerlər qalasıdır. Qalan əşyalar götürüləsidir. 11 mərtəbəli binanın 7-ci mərtəbəsində Bakı Sumqayıt yol massivi Abşeron Gənclər Şəhərciyində yerləşir. Riyad Ticarət Mərkəzi ilə üzbüz Dost Xidmətin arxa binası. Bax, bu gördüyünüz mənzilin qonaq otağı. İndi yataq otağını sizə çəkim təqdim edim. Burada əlavə bir sanuzel var. Bunu qladovka kimi düzəldiblər, qalıb. Yəni qladovka kimi istifadə edə bilərsiniz. Bu da mənzilin yataq otağı. Bax, gördüyünüz kimi yataq otağında da kondisioner var. Hazır kupçalı bir mənzildir.